Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün Xırdalanda 3 saylı məktəbə yaxın, Bakı-Sumqayıt yolunun 50 metr məsafədə, əla bir yerdə 12 mərtəbəli yaşayışlı qazlı liftli binanın ikinci mərtəbəsindən, ümumi sahəsi 68 kvadrat metrdən ibarət olan 2 otaqlı super təmirli mənzil çəkib sizə təqdim edirəm. Bura mənzilin qonaq otağıdır. Geniş və işıqlı qonaq otağı. Gəl buradan başlayaq. Deməli, bura giriş hissəsi seyf qapı, perxoj mebel yığılıb, metlaq olan hər bir hissə istipoldur. Burada ədəbxanası, lori dildə, elmi dildə sanuzer, bütün aksesuarlar quraşdırılıb, bura bir sistem yığılıb. Kombin aparatı var, radiatorları quraşdırılıb, tam hazır vəziyyətdədir. Burada mətbəxə keçid var. Hər ikisi tərəfdə sağ və sol hissələrdə mətbəx mebeli, burada kombin aparatı. Metlaq olan hər bir hissə mənzildə istifoldur. Binada sürətlilik var, qaz, su, işıq, internet tərtibat tam yaşayışlı binadır. Burada isə yataq otağı, taxt, kravat, şkaf. Mənzildə bir saat belə yaşayış olmayıb və əla bir qiymətə təklif olunur. Qiymət 85 min manatdır. Bu da son deyil. Real alırsansa gəl sənə qiymət endirmə eləyəcəm. Sağ olun.